ona torpaq sahəsi pay verir. Bu oğluna pay verir, bir dənə torpaq sahəsi. Anası bu ilə razı olmur. Deyir, verirsən buna, verirsənsə bu birilərinə də verir. Deyir, yox, Allah Rəsulü şahid gətirməyincə mən bunu qəbul eləyən deyirəm. Onu şahid gətirəcəm sənin elədiyin hərəkətə. Narahat olur, deyir, gedir Allah Rəsulundan soruşaq, görək sənin elədiyin doğrudur yoxsa yox. Gəlir Peyğəmbər sallallahu aleyhi ve sellem yanına, Allah Rəsulundan soruşur ki, övladlarının hamısına bu qədər pay verdin mi? Yaş buna verdin, o birilərinə bu qədər pay verdin. Nəumən atası deyir ki, xeyr. Peygamber sallallahu aleyhi ve sellem deyir ki, Allah'tan korkun. Ve övladlar arasında ədalətli olun. Bu qissələ bağlı başka rivayet deyir ki, mən ədalətsizliyə şahidlik etmərəm. Allah Resulü deyir ki, mən ədalətsizliyə şahidlik etmirəm. Həmçin başka rivayet bu qissələ bağlı. Nəumən deyir ki, yəni atası haqqında deyir ki, Allah Resulü deyir, ona belə dedi. Məgər onların hamısının sənə eyni qayğı göstərməsi səni sevindirməz mi? Ya sən bunu elədinsə, bu sənə qayğı göstərəcək, amma bir övladdan sənə qayğı göstərməyəcək. Atan bizə qarşı ədalətsiz olub. Haqsızlıq edib bizə qarşı. Onun daha çox sevib yox. Qayğı göstərməyəcək valideynə. Deyir ki, məgər onların hamısının sənə eyni qayğı göstərməsi səni sevindirməz mi? Atasına deyir, Nöməyin atasına. Deyir, atam dedi ki, əlbəttə sevindirər. O zaman Allah Resulü deyir ki, sallallahu aleyhi ve sellem, elə isə belə etmə. Verirsənsə hamısı eyni şəkildə pay ver. Birinə verin, digən seçin, belə eləmə. Demək, bu onu göstərir ki, atanın övladlar arasında, yəni ümumiyyətlə valideynlərlə övladlar arasında, həmçin övladların öz aralarında olan ədavətin səbəblərindən biri vaxtı ikən göstərilən ədalətsizlikdir. Qayğı göstərir biraz buna görə, buna az göstərir. Buna şirinlik eləyir, bu birisinə az şirinlik eləyir. Nəticədə gələcəkdə bu belə bir fəsadlar yaranır. Ən azından valideyn fikirləşir ki, mən bir gün ölüb gedəcəm, övladlarım mənsiz qalacaq. Niyə aralarında düşmən olsunlar ki? Düzdürmü yoxsa yox? Özündən sonra övladlarım niyə düşmən eləyirsən bir-birbə? Ədalətli ol onlara qarşı, düzgün davran, haqsızlığı qoru.